Salam əziz dostlar, kanalıma xoş gəlmisiniz. Əgər mənim videolarımı bəyənirsinizsə, bəyənmə düyməsini basın. Hələ abunə olmamısınızsa, mütləq abunə olun. Bugün mən sizə toyuq ləvəngisini necə hazırladığımı göstərəcəm. Mən bu videomda 2 ləvəngi hazırladım, ona görə də ərzaqların sayı biraz çox görünür. Ancaq mən sizə 1 ləvəngi üçün lazım olan ərzaqları deyəcəm. Bir ləvənginin içini hazırlamaq üçün təxminən 250-300 qram soğanı götürürəm, soyuram və yuyuram. Ət maşınından çəkirəm və soğanın suyunu yaxşıca sıfıram ki, acısı qalmasın. Qırmızı soğandan istifadə eləsəz, daha yaxşı olar. Sıxdığım soğanın üzərinə 3 xörək qaşığı palçıq turşusu əlavə edirəm və gördüyünüz kimi 250 qram xırdalanmış qoz ləpəsini soğanımızın üzərinə əlavə edirəm və zövqə görə duz və qara toz biber əlavə edirəm və yaxşıca qarışdırıram. Onu deyim ki, toyuğumuzu bir gün əvvəlcədən hazırlayanda daha dadlı olur. Mən də bir gün əvvəldən 2 xörək qaşığı palçıq turşusunun üzərinə zövqə görə duz və qara toz biber əlavə elədim və yaxşıca toyuğumuzun hər bir yerinə sürtdüm. Həm içinə, həm də üstünə və bir gecə soyuducuda saxladım. Ləvəngini hazırlamaq üçün toyuğumuzun içinə apardığı qədər ləvəngini doldurdum və gördüyünüz şəkildə toyuğumuzun dərisinin bərk yerindən bıçaqla çərtdim. Ayaqlarını dərinin içərisindən keçirtdim. Bu zaman ləvəngi pişərkən içinə qoyduğumuz içlik dağılmır. Ləvəngimizi bir tavaya qoyuram və təxminən bir stəkan qaynar su tökürəm ki, buxarda pambıq kimi pişsin və 200-250 dərəcədə 2 saata yaxın pişirirəm. Ləvəngimizi süfrəyə təqdim edərkən yenə də çalışıram ki, onu bəzəyim, həm görünüşü gözəl olsun, həm də dadı dadlı olsun. Bu dəfə bəzək üçün mən pomidordan, soğandan, limondan, kökdən, kahıdan, zeytundan və qozdan istifadə etdim. Onu deyim ki, ləvəngimiz təxminən 2 saata yaxın bişdiyi üçün çox yumşaq, pambıq kimi çox dadlı olur. Toyuğu bişirərkən mən 4 tərəfini də yaxşıca qızartdım, altını, üstünü və sağını, solunu. Onda toyuğun hər tərəfi həm yaxşı bişmiş olur, həm də gözəl görünüşlü olur. Bugünkü videomda bu qədər. Çalışdım ki, ləvəngini necə hazırladığımı sizə də göstərim. Videoma sonuna kimi baxdığınıza görə çox sağ olun. Allah razı olsun hər birinizdən. Allah hər birinizin süfrəsini bol, ruzu bərəkətli etsin. Həmişə ürəyiniz istədiyi kimi qonaqları qarşılayasınız və üzü ağ yola salasınız. Əgər videomu bəyəndinizsə, mütləq videonun altındakı bəyənmə düyməsini basın. Kanalıma hələ abunə olmamısınızsa və kanalımdakı videolarımı bəyənirsinizsə, kanalıma mütləq abunə olun və mənə dəstək olun. Gələn videolarda görüşənə dək. Sağ olun.